Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bir qədər öncə anonsunu verdiyim kimi və bizim kanaldan da anonsunu izlədiyiniz kimi bizim bugünkü mövzumuz təhsillə bağlı olacaq. Qonağımız Bakı şəhər üzrə təhsil idarəsinin müdürü Mehriban xanım Vəliyevadır. Mehriban xanım, xoş gəlmişsiniz studiyamıza. Sizi burada görmək çox xoşdur bizim üçün. Xoş gördük. Mən də təşəkkür edirəm dəvətiniz üçün. Düşünürəm ki, maraqlı söhbətimiz olacaq. Mən buna əminəm. Yəni belə olacaq. İlkin maraqlanmaq istədiyim məqam əslində bu dəqiqə bizim hər birimizi narahat edir. Bu yayılan virusla bağlıdır ki, məktəbdən də yan keçməyib, müəllimlərimizdən də, şagirdlərimizdən də. Necədir omikronun yayılması ilə bağlı? Bax, vəziyyət necədir bugün təhsil məsələlərində? Bilirsiniz ki, buna biz lokal şəkildə yanaşırıq. Deyim ki, hal-hazırda 11 məktəb distanta keçib və təxminən 200-dən artıq sinifdə distanta keçib və burada qərarı əsasən gen verir. Vəziyyətdən asılı olaraq qərar onlar verirlər. Biz distanta keçirik. Əvvəllər 2 həftəli idi, amma indi hal-hazırda 1 həftəlik təcrid olunma olur. Yenidən əyani tədrisə qayıdacaq. Sentyabr ayından bizim təxminən 41 məktəbimizdə belə hallar olub müxtəlif zamanlarda və onlar mütəmadi olaraq, yəni vəziyyətdən asılı olaraq distanta keçib əyaniyə qayıdıblar. Düşünürəm ki, lokal şəkildə bu məsələyə yanaşmaq daha doğrudur. Əlbəttə ki, burada qərar, yenə də təkrar etdiyim kimi, gemin qərarıdır. Aydın da çox konkret cavab verdiniz. Əslində, yəni siz çox ağır fəsadlarla rastlaşmamışsınız? Yəni belə bir informasiya daxil olmayıb ki, şagirdlər arasında mı və yaxud da müəllimlərlə bağlı mı? Yəni ağır fəsadlar deyəcək, yəni yoluxma sayı çox olduqca biz bu haqda müraciət edirik, onlar müşahidə edib. Mövcud vəziyyətə uyğun olaraq qərarlar verirlər və biz də addımlarımızı atırıq. Aydındır və bir sualım artıq bir neçə müddətdir hər kəsi narahat edən məqamlarla bağlı olacaq. Bu təhsildə yaşanan, daha doğrusu görmək istəmədiyimiz, amma məcburən gördüyümüz məqamlar da oldu. Bizi də hər birimizi narahat elədi və təbii ki, sizi də. Bu, məktəb, şagird, valideyn. Bu üçlü ilə bağlı qeyd eləmək istəyirəm. Belə bir fikir var, yəni tərəflərdə bərabərsizlik. Yəni, daha çox siz nədə görürsünüz? Yəni, bu valideyn, məktəb və şagird arasında. Bilirsiniz, valideyn, şagird və məktəb bunlar əslində təhsilin iştirakçılarıdır. Və təbii ki, təhsil qanunvericiliyinə uyğun olaraq hər birisinin özünün hüquq və vəzifələri var. Və əgər biz belə nöqtəyi nəzərdən yanaşsaq ki, hüquqlar onsa hamı bilir, vəzifələri xatırlatsaq, müəllimin vəzifələrini demək olar ki, hamı bilir və buna uyğun olaraq da addımlar atır. Amma gəlin baxaq görək, qanunvericilikdə valideynlərin vəzifələri nədir? Məsələn, tutaq ki, onlar icbari təhsilə cavab deyilərmi? Əlbəttə, həmin qanunvericiliyə uyğun olaraq valideyn öz övladının icbari orta təhsilinə məhsuldur, məsuliyyət daşıyır. Konstitusiyamız bunu tələb edir. Və yaxud da ki, onun mənəvi yetkinliyinə məsuliyyət daşıyır, onun tərbiyəsinə məsuliyyət daşıyır. Bəli, şagirdin özü də, tutaq ki, təhsil qanunvericiliyinə uyğun olaraq onun vəzifələri var. Dövlət standartlarında bilik, bacarıq və vərdişlərə yiyələnmək və yaxud da ki, peşə sahəsində, üzr istəyirəm, pedagoji işçilərə hörmətlə yanaşmaq və digər yəni, vəzifələr var ki, bu vəzifələri bəzən bilmədən məsuliyyətin düzgün bölüşdürülməməsi məktəbdən müəyyən problemlərə gətirib çıxarır. Ona görə çox zaman daha çox qınaq obyekti nədənsə məktəb və müəllim olur. Amma əslində biz məsuliyyəti bərabər bölüşməliyik və nə qədər ki, məktəbdə bu valideyn, şagird, müəllim platforması, əməkdaşlığı baş tutmayacaq belə negatif hallarından yəqin ki, qarşılaşacaq. Yəni, hansı faktorlardır ən çox, baxıb dediyiniz kimi, məktəbi qınaq obyektinə çevirən? Bildik, valideynin deyirsiniz, məsuliyyəti var, razıyam, o məsuliyyəti daşımalıdır və məsuliyyət üzərində olmalıdır, çünki icbari təhsil. Bax, danışmışkən də bu məsələdən də, gəlin o məsələyə toxuna, bir qədər öncə də sizinlə bizim söhbətimizə də oldu. Valideynin üzərinə düşən məsuliyyətlərdən biri, bəli, övladının yaxşı təhsil almasının təminatı üçün məktəbə əməkdaşlıq etməkdir. Amma bəzən olur ki, repetitor məsələsi gündəmə gəlir, valideyn yayındırmağa çalışır və də yayındırır da, və sizdə də yəqin məlumatlar var. Bunun qarşısını necə almaq lazımdır və bu problemi siz necə görürsünüz çözülməsini və sizin burada yanaşmanız necədir? Bilirsiniz, bu həqiqətən də çox ciddi problemdir. Biz hamımız çox gözəl bilirik ki, bir uşağın ümumiyyətlə şəxsiyyət kimi formalaşdırılması məktəbdə yalnız baş tuta bilər. Ona görə də valideyn cəmiyyət nə qədər ki, bunu
dərk eləmir, biz bu problemləri yaşayacaq. Çox təəssüflər olsun ki, bəzən valideynlər buna yol açır. Belə deyək də, tutaq ki, gəlib öz övladını icbari təhsildən uzaqlaşdırmaq üçün müəyyən bir razılıqlara gəlirlər. Amma burada məktəb qınaq obyekti olur, nədənsə valideyn burada qınaq obyektinə çevrilmir. Və yaxud da ki, tutaq ki, hər hansı bir valideyn öz övladının qiyməti ilə əlaqədar olaraq süni qiymətləndirməyə sövq eləyir kimisə və burada nədənsə müəllim məktəb qınaq obyekti olur, amma təəssüflər olsun ki, valideyn bu məsələyə məsuliyyətdən kənar bir mövqədə durur. Əlbəttə ki, bunlar yaxşı hal deyil, amma biz hamımız başa düşməliyik ki, bu problemlərə biz cəmiyyət olaraq hamılıqla birgə getməliyik. Məktəbin daxilindəki qayda qanunlar təkcə məktəb və müəllim tərəfindən yox, təkcə məktəb rəhbərliyi tərəfindən yox, valideynlər tərəfindən, şagirdlər tərəfindən də qorunmalı və tənzimlənməlidir. Və hər kəs öz vəzifə borcunu yerinə yetirməlidir. Əla, amma bax, o məsələdə bəlkə bir inzibati bir yol olmalıdır. Yəni, necə düşünürsünüz? Həqiqətən də valideynin günahı var. Bəli, uşağın təhsildən yayındırırsa, hansısa razılığa gedirsə, şübhəsiz ki, o da günahkardır. Bəs bunun bir inzibati yolunu fikirləşmək olmaz. Bu, icbari təhsildən uzaqlaşdırır övladını. Həm də məsuliyyət daşıyır, dövlət qarşısında məsuliyyət daşıyır. Bəlkə hansısa bir yol olmalıdır təhsil edir. Əslində, bu məsələlərlə bağlı yol var. İnzibati xətalar məcəlləsində, yəni təhsil qanununun pozulması ilə əlaqədar maddələr var. Əgər tutaq ki, istər təhsil müəssisəsinin nümayəndələri, istərsə valideyn bu qanunları pozursa, onlar müəyyən maddələrlə cərimə oluna bilərlər, müəyyən məsuliyyətə cəlb oluna bilərlər və s. Və bu istiqamətdə də əlbəttə ki, müəyyən addımlar atılır. Amma görünür, artıq bu addımları daha ciddi atmaq lazımdır. Sərtləşdirməyə ehtiyac var, necə düşünürsünüz? Düşünürəm ki, artıq məsuliyyətə cəlb etmək, hər kəsi məsuliyyətli olmağa sövq etməyin vaxtı çatıb. Yaxşı, hamını qane edən məktəb necə olmalıdır? Siz necə görürsünüz? Bilirsiniz, bu məsələ həqiqətən də gündəmdə olan məsələdir. Biz hər birimiz, hamımız məktəbi müasir dövrün tələblərinə uyğun olaraq görmək istəyir. Amma o, müasir dövrün tələblərinə uyğun olaraq formalaşan məktəb necə olmalıdır? Burada əlbəttə ki, hər bir şagird güvənli olmalıdır. Şagird həmin məktəbdə xoşbəxt olmalıdır və bütün bunlar üçün sağlam psixoloji mühit olmalıdır. Və ilk növbədə bu sağlam psixoloji mühit ünsiyyətdən başlayır. Nə qədər ki, biz yenə də gəlirəm o üç bücağa, valideyn, şagird, müəllim münasibətlərində sağlam münasibətləri qura bilməyəcəksə, biz bu sağlam mühitin formalaşmasına nail ola bilməyəcəyik. Bizim əsas bugün missiyamız valideynləri məktəbə gətirməkdir. Bizim əsas missiyamız valideynləri tədris prosesinə, onun idarə olunmasına cəlb etməkdir. Amma necə, hansı formada bu haqda artıq fikirlər, bu haqda artıq müzakirələr gedir. Məsələn, bəlkə də valideyn şuralarının qanuna uyğun şəkildə yaradılması və o istiqamətdə valideynləri məktəbdə görmək çox vacib məsələlərdən biridir. Mən misallarla toxunum. Məsələn, bu yaxınlarda bir məktəbin münasibətini eşitdim və bu mənə çox xoş gəldi. Deməli, məktəb rəhbəri atalar belə deyək, qrupu yaradıb və onların hər birini hər gün, üzr istəyirəm, hər həftə birini məktəbə dəvət etməklə onları bu mühitlə tanış etmək, onun timsalında bir tərbiyəvi iş aparmaq və o prosesə qoşmaq arzusunda da o layihəni həyata keçirtmək istəyir. Və mən çox bəyəndim bu prosesi. Əvvəla, son zamanlar kişilərin timsalında tərbiyə prosesinin tənzimlənməsi məsələsidir. Digər bir tərəfdən valideynin məktəbə cəlbi məsələsidir. Və bu ictimai layihələrin həyata keçirilməsi bugün çox vacib olan məsələdir. Bir də bilirsiniz, bu məsələlərin qaynaqlanması həm də, baxın, biz il yarım pandemiya dövrünü yaşadıq. Bu il yarım pandemiya dövrü şagird-müəllim münasibətlərində bir məsafə yaratdı. Yəni, bunu unutmaq olmaz. Və o məsafənin yaxınlaşdırılması üçün müəyyən vaxt lazımdır. Bugün məktəbə gələn şagirdlər il yarım böyüdü gəldi. Və bu məktəbdəki tərbiyə prosesinin nə qədər vacibliyini bir daha təsdiqləyir. Yəni, biri var ki, daimi olaraq bu proseslə məşğul olmaq. Bir də var, məsafədən fasilənin yaranması bir
problemlər yaradır. Yani. Məsələnin kökünün biri də budur. Digər bir tərəfdən, ailə və məktəb qarşılıqlı münasibətdə son məhsulu formalaşdırır. Yəni, son məhsul bizim övladlarımızdır. Əgər ailə bir sözü və şagird başqa, üzr istəyirəm, məktəb başqa sözü deyirsə, orada əlbəttə ki, nəticə əldə etmək mümkün olmayacaq. Məktəb və ailə qarşılıqlı şəkildə bu prosesə yönəlməlidir. Və yaxud da ki, müəllim və valideyn qarşılıqlı şəkildə bu məsələyə getməlidir. Yəni, bu çox vacib və mühüm məsələdir. Təsəvvür edin, bir ailədə ata-ana ayrı-ayrı fikir söylüyorsa övladının tərbiyəsi ilə əlaqədar. Əlbəttə ki, övladın tərbiyəsi alınmayacaq. Və elə pedagoji xırda məsələlər var ki, o xırda məsələlərin həlli böyük qlobal problemlərin həllinə gətirib çıxarır. Məsələn, bugün gündəmdə olan, yəqin ki, siz də müşahidə eləmişsiniz, yeniyetmə uşaqların sərgilədiyi davranışları. Bəli. Bu çox ciddi bir məsələdir. Mən düşünürəm ki, bu ictimailəşdikcə biz uşaqlara bu problemin həllinə yönəlmirik. Əksinə, uşaqlara bir nümunələr göstəririk və onlar özlərini dırnaqarası qəhrəman göstərmək üçün və sosial şəbəkələrdə reyting yığmaq üçün bu yollara əl atırlar. Çox təəssüflər olsun. Və gəlin baxaq, İlyarın bundan əvvəl Azərbaycanda baş verən hadisələrdə qəhrəmanlıq tarixində nümunə göstərən bizim gənclərimiz idi. Bəli. O gənclər ki, öz canlarından keçərək və bugünün xoşbəxtliyi üçün hər şeyi itirdilər, həyatlarını itirdilər. Amma sadəcə həmin uşaqlara sual vermək lazımdır ki, o qəhrəmanlıqdan sonra bu nümayişi etmək doğrudurmu? Və bunun üçün mənə elə gəlir ki, qazilər çıxmalıdır, valideynlər çıxmalıdır. Tərbiyə yalnız məktəbdən qaynaqlanmamalıdır. Tərbiyə həm də cəmiyyətin işidir. Və bu məsələ həm də bir məsələni də sizin diqqətinizə çatdırmaq istəyirəm. Siz yəqin ki, Bakı Dövlət Universitetinin 100 illik yubileyində Cənab Prezidentin çıxışını... Bəli, biz keçən görüşümüzdə də danışdıq bu barədə. Bəli, çıxışında yəqin ki, onun ürək ağrısı ilə xüsusi olaraq vurguladığı məsələni unutmamışsınız. Bu məsələ anti-Azərbaycan məsələsidir. Hansı ki, daha çox gənçliyə yönəlir. Cənab Prezidentin elə bu bir neçə gün öncə bəli, gənclərlə olan söhbətində, görüşündə Cənab Prezidentin çıxışının ilkindən və sonuna qədər gənclərə yönəlik çox böyük bir istəyi, tələbi ondan ibarət idi ki, məhz kənar təsirlərdən qorunmaq lazımdır. Və bunun da ən böyük təsir mexanizmi siz dediyiniz kimi sosial şəbəkələrdir. Mən sizə razıyam. Yəni, bu məsələdə razıyam. Qara PR yaymaq lazım deyil də. Yəni 10% əgər bu proses varsa, 90% yaxşı prosesi kölgədə qoymaq olmaz. Əksinə, tərbiyə nümunədən doğur. Yaxşı nümunələri göstərməklə tərbiyəyə istiqamətləndirək uşaqlarımızı. Mən sizlə razıyam. Mənfini göstərdikcə daha çox mənfi özünə yer alır. Bəli. Və müsbətləri kölgədə qoyur. Bundan sizlə tam razıyam və bu mən biz də televiziya olaraq çalışmışıq ki, minimum, maksimum şəkildə ümumiyyətlə o məsələdən uzaq olaq və daha yaxşını göstərək. Məqsəd nədir? Bu pisin qarşısını alıb dövlətə xeyir vermək, vətənə xeyir vermək. Razıyam sizinlə. Amma bayaq qeyd etdiyiniz məsələ var idi ki, qazilər, elə şəhid ailələrinin üzvləri, yaxşı insanlar, məsələn, məktəbinizdə o qeyd etdiyiniz ki, model var idi, ataların cəlb edilməsi, o təbliğat təşviqatının qurulması. Biz təhsillə bağlı bir verilişimizdə söhbət eləyəndə, məsələn, belə bir fikir səsləndirdim də, söylədim ki, olmazmı ki, ədiblər, şairlər, yazıçılar, insanların cəmiyyətdə qəbul elədiyi axsaqqal obrazları, bu insanları məktəbə cəlb eləmək lazımdır. Bunun üçün hər hansı bir layihəyə, nə bilim, granta ehtiyac yoxdur axı. Bu çox Əlbəttə. Normaldır və bunu eləmək lazımdır və bunu düşünürsünüzmü? Əslində deyim ki, bu yoxdur, var. Yəni, bizim mütəmadi olaraq görüşlərimiz olur. Yəni, görkəmli şəxsiyyətlərlə, yazıçılarla, qazilərlə, yəni, müxtəlif səbkidə görüşlərimiz olur. Sadəcə olaraq, bir az pandemiya dövründə valideynlərin məktəbə gəlməsi, həmin qonaqların məktəbə gəlməsi, bilirsiniz də yoluxma ilə əlaqədar olaraq bir az sərhədlənib. Amma bu hər bir zaman bu proses olub və olacaq da təbii ki. Amma sosial medianın özündə də, yəni çıxıb gənc nəslə öz töhfəsini vermək, gənc nəslə öz sözünü demək, cəmiyyətin qəbul
edilən şəxsləri tərəfindən çox vacib şərt. O platformalardan doğru düzgün istifadə etməyə nəzərə tutursunuz. Bəli, bəli. Çətin tərbiyə olunan uşaqlardan danışırıq. Onlarla işləməkdən də danışırıq. Yəni bundan burada bir mexanizm vardı. Mən xatırlayıram, məsələn, təhsil aldığımız dönəmdə polisin çox böyük yardımı olurdu. Məktəb direktorları cəlb eləyirdilər, uşaq inspektorları var idi. Çox çətin tərbiyə olunan uşaqlar, səhv etmirəmsə, tamam başqa bir istiqamətdə onlar islah olunurdu, təhsil alırdı, yenidən qaytarılırdı. Bu istiqamətdə necə görürsünüz işi? Var mı əməkdaşlığınız var Axşam Nazirliyində? Belə deyim də, yəni bəzən sosial mediada görünən o uşaq dəcəlliklərini, gəlin bu çətin tərbiyə olunan uşaqların məsələsinə daha çox yönəltməyək. Yəni professional adamlar doğru olarak görürlər ki, bəzən bu uşaq şıltaqlığından doğan məsələlərdir. Amma çətin tərbiyə olunan uşaqlar var mı? Əlbəttə ki, var. Var, yəqin ki, var. Amma bunun üçün də profilaktik qaydada tədbirlər var. Əvvəla, məktəbin içində psixoloq var, təlim tərbiyə işləri üzrə direktor müavini var, sinif rəhbəri var. Əvvəlcə, onlar addımlar atırlar. Əgər bu nəticə vermirsə, təbii ki, bilirik ki, polis idarələrində yeni yetmələrlə profilaktik işlə bağlı şöbələr var, inspektorlar onlara müraciət olunur, sonra belə deyək, yerli rayon icra hakimiyyətlərinin özündə də yerli icra strukturları, bəli, onlarda da komissiyalar olur, yeni yetmələrlə işlə bağlı komissiyalar olur, onlara müraciət olunur və onlar da bu istiqamətdə profilaktik tədbirlərini və addımlarını görürlər, işlərini görürlər. Aydındır. Bu məktəblərin yaxınlığında indi bir çox yerlər var ki, yaş obyektləri var, içkilər satılır, spirtli içkilərin satışı var, siqaret satışı var. Müəyyən satış keçirilən uşaqların psixologiyasına mənfi təsir eləyə bilən digər məhsulların satışı da ola bilər. Bu sizi narahat eləyir ümumiyyətlə? Əlbəttə, bu hamımızı narahat eləməlidir, bizi də narahat eləyir, amma çox təəssüflər olsun ki, biz yalnız məktəb, belə deyək, ərazisini qoruyuruq. Məktəbdən kənar əraziyə biz cavabdeh deyilik, amma negativ hallar olarkən biz müəyyən orqanlara müraciət eləyirik ki, bu məsələlərlə bağlı profilaktik işlər aparsınlar və yaxud da ki, müəyyən tədbirlərə həyata keçirsinlər. Çünki bilirsiniz ki, məsələn, siqaret satılması ilə, tütün vasitələrinin satılması ilə, yeni yetmələrə satılması ilə bağlı cərimələr var. Amma bunu təbii ki, biz eləyə bilərik. Tətbiq olunur mu? Yəni, onu tükan sahibi, bu onu artıq, yəqin ki, bilirsiniz, onu məncə nəzarətdə saxlamağınız vacibdir. Çünki bu məsələlər məktəbdə olan uşaqların ən çox o pisə yönəlik meyli daha çox olur da, müəyyən yaşa qədər uşaqlarda. Və mən dəfələrlə şahid olmuşuq, biz də görmüşük, yaxınlaşanlar var, gizli siqaret alıb gedənlər var. Amma yenə də təkrar eləyəm, burada məktəbdən kənarda olan prosesləri tam, məsələ qaldıra bilərsiniz, bəli, tam izləmək çox çətindir. Təbii. Amma əlbəttə ki, müəyyən məsələlər qalxanda biz onlara reaksiya veririk və lazımi qurumlara müraciət eləyirik və bu istiqamətdə işlər aparırıq. O məktəb və müəllim məsələsinə toxunduz. Yəni yekunlaşdıracağam, bir neçə sual var, onları da yekunlaşdırmaq istəyirəm. Qeyd elədiyiniz məqam var. Uşaqların şıltaqlığı və qeyd etdiyiniz kimi daha çətin tərbiyə olunan uşaqlar məsələsi də var idi. Bu bir məqam oldu. Töhmət verildi müəlliməyə. Onu düzdü, onun səhvi olmuşdu, bu cür qeyd olundu. Bundan sonra bu hadisə yaşandı. Bəs bu hadisə yaşanandan sonra hansı profilaktik tədbirlər görülüb? Məsələn, yəqin ki, görüşlər keçirmişsiniz də direktorlarına. Bu hadisə rəsmi olaraq, rəsmi qurumu bu hadisədən qaynaqlanaraq hansı addımları atmağa vadar elədi ki, bir daha bu şeylər yaşanmasın? Bir də bundan qarşı. Çünki axı sizdə həm də əziyyət çəkmiş olursunuz, vaxt itkisidir sizin üçün, bütün mediada sizdən soruşur, hər kəs müxtəlif cür qınayır, amma izah olundu ki, bəli, müəllimə töhmət almalı idi, çünki səbəbi var idi. Amma bunun olmamalıdır bundan sonra, bu hadisələr baş verməməsi üçün hansı addımları atmışsınız? Buyurun. İlk növbədə mən onu qeyd edeyim ki, bu hadisələr elə hadisələrdir ki, deyək ki, bundan sonra, bundan əvvəl olub, bundan sonra olacaq məsələsi, yəni çərçivəyə salına bilməz. Yəni bu yeni yetmədir, uşaqdır və gəlin etiraf eləyək, sizin ailənizdə yəqin övladlarınız var, onlar həmişə yalnız müsbət, belə deyək, davranış sərgiləmirlər. Bəzən səhv eləyirlər, bəzən şıltaqlıq eləyirlər. Kifayət edir, şübhəsiz. Amma sizin də funksiyanız, sizin də vəzifəniz ailə daxilində onu tərbiyə etməkdir. Bir mənalı. Məktəb də belədir. Məktəbdə şagirdlər
müxtəlif, bəzən evdə hətta sərgiləmədiyi davranışları məktəbdə sərgiləyirlər. Və məktəbin də funksiyası ondan ibarətdir ki, onları formalaşdıra cəmiyyətə şəxsiyyət ötürsün. Təbii. Yəni, orada belə kəskin dayanmaq nə qədər istəsək də olmayacaq. Çünki bu uşaqdır və uşağın tərbiyəsi bizim vacib gözlədiyimiz məqamlardan qarşımızda duran əsas vəzifələrdən biridir. Hı. O ki, qaldı biz neynədik? Əvvəla onu qeyd edeyim ki, məsələn, bir məqamı xatırlatmaq istəyirəm. PISA nəticələrinə görə McKinsey şirkətinin deməli, bu nəticələrə uyğun olaraq qeyd etdiyi məsələni diqqətə çatdırmaq istəyirəm. Hı. Təhsilin keyfiyyəti müəllimin keyfiyyətini aşa bilməz. Hı. Yəni, bu bir mənalıdır. Və yaxud da ki, Türkiyədə deyilən bir fikir ki, hər bir təhsil müəssisəsi öz rəhbəri qədər yaxşı təhsil müəssisəsi olur. Bu da bir mənalıdır. Və bizim, tutaq ki, ölkədə 150 mindən çox müəllim, eyni zamanda Bakının özündə 28 mindən yaxın müəllim var. Və biz yalan danışa bilmərik ki, onların hamısı idealdır. Amma bizim çox gözəl müəllimlərimiz var. Çox peşəkar müəllimlərimiz var. Onların rəğbətləndirilməsi istiqamətdə işlər görülür, təbii ki, görülür. Amma işə götürən və işçi arasında münasibətlərin tənzimlənməsində müəyyən əmək qanunvericiliyi var. O qanunvericiliyə uyğun olaraq, yəni kimliyindən asılı olmayaraq, yəni fərd şəxs əgər səhv edirsə, əmək münasibətlərini pozursa, vəzifə funksiyalarını yerinə yetirmirsə, əlbəttə ki, orada addımlar atılmalıdır. Yəni, bu mənim yanaşmamdır və mənim münasibətimdir. Bu, müəllimliyə qarşı çevrilən bir məsələ olmamalıdır. Müəllimlik həmişə hörmətlə qarşılanıb. Məktəb bizim, müəllim bizim dəyərimizdir. Və bu dəyəri qoruyub saxlamaq bizim hamımızın borcudur. Hətta o müəllimin özünün də. Yəni, müəllimin adına ləkə gətirməyə müəllimin ixtiyarı yoxdur. Müqəddəs olan peşədir. Bəli. Yəni, bu məsələ bir mənalıdır. O ki, qaldı biz hansı profilaktik tədbirləri görmüşük. Bəli. Əlbəttə, biz bütün direktorlarla söhbət aparmışıq. Valideynlərin məktəbə cəlbi məsələsini diqqətə yönəltmişik. Həm də bu məsələ bir az belə deyək də, daha çox bizim nəzərimizdə qara piyar xarakteri daşıdığı üçün bizim fikrimizcə. O, xahiş edirik ki, mediyadan ki, bu qara piyar nöqtəyi nəzərindən uzaqlaşsın və təhsili dəyər olaraq qəbul eləsin və təhsili dəyər olaraq da təbliğ eləsin. Çünki sonda biz itirəcəyimiz bizim özümüzün gənclərimiz və bizim özümüzün uşaqlarımız olacaq. Və biz deyim ki, problemlərimiz yoxdur, var. Amma o problemlərin köklü həllinə yollarımız varmı? Yenə də var. Məsələn, bir neçə misalı gətirmək istəyirəm. Hansı problemləriniz var? Deyə biləcəyiniz qədər, razıyam. Məsələn, bayaq qeyd elədiyim kimi, müəllimin peşəkar inkişafı məsələsi. Amma bu məsələdə bizim addımlarımız varmı? Var. Baxın, bugün Pedagoji Universitetin, Washington Universiteti ilə bərabər ikili proqramı var. Bugün xeyli təlimlər və seminarlar keçirilir. Effekt verir o təlimlər? Mən deyim də sizə, nümunə ilə deyim. Buyur. Olarmı? Baxın, pandemiya dövründə biz virtual məktəb platformasına keçdik. Və bu platformaya keçidin özü görünə qədər sürətlə baş. Bəlkə də biz 5 il istəsəydik, bunu həyata keçirə bilməzdik. Amma bilirsiniz, bu təhsil nazirliyinin və təhsilin özünün yanaşması idi. Orada müəllimlərə açarların verilməsi, orada müəllimlərə təlimlərin keçirilməsi və vacib olanın ötürülməsi o qədər tez keçid oldu ki. Və deyə bilərsiniz ki, bəyəm orada problemlər yoxdur mu? Var. Amma bu böyük prosesin içərisində balaca, yəni müəyyən problemlərin olması da labüddür. Amma bu addım-addım getməlidir. Məsələ burasındadır ki, təhsildə o dəqiqə effekti görmək mümkün deyil. Ən azından 3 il, 5 il vaxt lazımdır ki, biz effekti görək. Baxın, bugün Təhsil Nazirliyinin yanında təhsilin inkişafı üzrə keyfiyyət agentliyi yaradılıb. Həmin agentlik, deməli, təhsil müəssisələrinin inspeksiyasını həyata keçirir, monitoringini həyata keçirir, 4 istiqamətində. Məhsənin idarə olunması, öyrənmə və qiymətləndirmə, eyni zamanda deməli, dəstəkləyici mühit məsələsi, üçüncü məsələ, nəhayət bir də
ola bilər birini unuttum. Problem çok üzr siz nəzər də sala bilərsiniz məlumatlarınıza. Yəni, bu məsələlərlə bağlı, bax, bu dörd istiqamətdə məktəbin monitoringinin keçirilməsi, inspeksiyasının keçirilməsi əslində məqsəd orada məktəbi lazım olan standartlara yaxınlaşdırmaqdır. Və onlar təhlillər aparıb bizə hesabatları göndərirlər. Və biz də o hesabatlar əsasında məktəblərə gedib məktəbin inkişaf planını hazırlayıb onlara dəstək olmağa çalışır. Yəni problemi görürsüz, boşluq bundan ibarətdir və nəyi aradan qaldırmaq lazımdır? Bu istiqamətdə də nəyi aradan qaldırmaq lazımdırsa, bizdə təlimə dəstək mərkəzi o istiqamətdə işlərini görür. Amma bu yeni başlanan prosesin nəticəsini biz o dəqiqə görə bilməyəcəyik. Şübhəsiz zamana ehtiyac var. Və yaxud da bizim özümüzün operativ monitorinqlərimiz var. Bizim komanda olaraq Bakı Şəhər üzrə Təhsil İdarəsinin əmri ilə gedən... Yəni yoxlamadan, xəbər etmədən gedib yoxlamaq, məlumat almaq. Gedib, yəni məqsəd yoxlamaq yox, monitoring edib səhvləri göstərmək. Və bir aydan sonra biz yenidən gəlib bu səhvlərin olub olmadığını yoxlayacağıq. Nəticəni görmək üçün. Bəli. Dediniz və icra olundu yoxsa yox? Bəli, yəni bu proseslər var və bu proseslər əslində yenə də təkrar edirəm. Biz öz nöqsanlarımızı bilirik və görürük və o nöqsanların həllinə istiqamətlənirik. Amma yenə də təkrar edirəm. Kənardan olan bəzən elə məsələlər var ki, yenə də təkrarçılıq da olsa qeyd eləyəcəm. Məsələn, valideyn bugün hamı başa düşməlidir ki, məktəbin içində tədris prosesi baş tutmalıdır və məktəbin içində şagird yetişməlidir. Əgər o məktəbdə o istədiyini ala bilmirsə, məktəbə yaxınlaşsın və həmin idarə etməklə birlikdə, müəllimlərlə birlikdə ona nail olsun. Nəinki bilmədiyi, tanımadığı repetitorlara pul xərcləsin. Baxın, onda belə yaranır da, şagirdlərin davranışında pozuntular yaranır. Çünki kompleks deyil də bu. Və yaxud da ki, mənə coğrafiya dərsi lazım deyil, çünki mən texniki fəndən hazırlaşıram. Amma coğrafiya dərsini bilmək üçün, fənnini bilmək üçün, bu dövlət standartlarıdır. Onun arxada dayanan məsələləri var. Bu, ümumi dünya görüşü üçündür. Bu, insanın şəxsiyyət kimi formalaşması üçündür. Yəni, valideyn buna mani olmaz, olmamalıdır əslində. Valideyn öz övladının kompleks inkişafına özü maraqlı olmalıdır. Bunun üçün isə yəqin ki, biz xeyli marifləndirmə işləri aparmalıyıq. İnşallah, yəni ki, nəticəyə nail olacaqsınız. Yekun bir dənə sualım olacaq sizə. Bu şagirdlərin təhsil aldığı, sayın da dedik, kifayət qədər çoxdur müəssisələrimiz, təhsil ocaqlarımız, zaman dəyişir və biz xarici dövlətlərdə, bəzən məktəblərdə hansı hadisələrin baş verdiyini görürük və ümumiyyətlə də inzibati üsul olaraq da o məktəblərin mühafizə xidmətinin təşkilini necə görürsünüz? Yəni, orada polis mi mühafizə eləsin? Ən azı bu müəyyən məsələlərə də məncə kömək eləyə bilər. Uniformada, filan. Bu məsələ necə düşünürsünüz? Bir mühafizəsi olmalıdır mı məktəb? Uşaqların həm müəllimlərin təhlükəsi üçün. Əvvəla onu qeyd edeyim ki, yəni, mənim necə görməyimlə asılı olmayaraq bir qanun uyğunluqlar var. Yəni, məktəbin mühafizə olunması, məktəbin qorunması məsələsi necə tənzimlənir? Yəni, orada gecə gözətçiləri var. Eyni zamanda gündüz vaxtı məktəbi qorumaq üçün məsul olan şəxslər var. Məsələn, təsərrüfat işləri üzrə direktor müavini var. Və məktəbdə bunları tənzimləmək üçün növbətçilik var. Bunları tənzimləmək üçün son zamanlar məktəblinin dostu layihəsi var. Yəni, bu istiqamətdə bu qanunvericiliklə tənzimlənən məsələlərdir. Bununla yanaşı, məsələn, elə məktəblər var ki, onlar xüsusi təhsil müəssisələri və yaxud da ki, yerindən asılı olaraq, sıxlığından asılı olaraq, ümumiyyətlə, məktəbin özündən asılı olaraq orada özəl və yaxud da ki, polis mühafizəsindən istifadə olunur. Əlbəttə bütün ki, məktəblərdə tətbiq etməyi necə düşünürsünüz? Olar mı eləmək? Müsbət artıq tərəfi ola bilərdi. Mən, məsələn, biz jurnalist kimi mən sizdən onu soruşuram. Biz siz arzular çox böyükdür, amma arzular... Amma müsbət bütün... nəticəsi olar məncə, deyilmi? Çünki, bax, məsələn, indi zaman-zaman Daxşa Nazirdə, məsələn, münasibət bildirdi. Hamı yazırdı, qeyd edirdilər ki, məktəblərin ətrafında nə narkotik maddə satılır. Axıda Daxşa Nazir məcbur oldu, yəni, ki, göstərin, biz onu tutaq da yoxdur belə bir şey. Yəni, araşdırırıq. Bəli, bəli. Olan da varsa həbs olunur. Yəni, kimsə məqsəd yönlü şəkildə məktəbliyə narkotik satışını görməmiş. Nəyə görə deyirəm, üzr istəyirəm. Formada polis əməkdaşı olanda istər-istəməz. Yəni, yol hərəkətinin tənzimlənməsində belə avtomobili görəndə sürücü istər-istəməz özünü idarə etməsində bir daha səliqəlilik nümayiş etdirir. O məktəbdə bir polisin olduğunu görəndə də təsir edə bilər. Mən indi belə deyim də, bizim o qədər gözəl arzularımız var ki, amma o arzuların
arzular reallığa uyğun olmalıdır da. Amma necə arzudur? Pis arzu deyilməz. Əlbəttə. Yaxşı. Gözəl arzudur. Axırı bunu məndən aldınız. Onu deməsin. Minnətdaram sizə. Çox sağ olun. Studiyamıza gəldiyinizə görə və kifayət qədər də bir çox məsələlərə toxuna bildik, belə düşünürəm. Amma hesab eləyirəm ki, biz bir gün yenə də sizinlə bu məsələdən danışanda artıq bir çox problemləri geridə qoymuş olacağıq. Və dediyiniz kimi həqiqətən də uğurlu nəticə əldə edəcəyik və şübhəsiz ki, burada tək yük sizin çiyinizdə deyil, hər birimiz jurnalist olaraq da, valideyn olaraq da, media olaraq da hamı üzərində böyük bir yük var. Və düşünürəm ki, o məsələlər artıq aradan qalxacaq və həqiqətən də biz istədiyimiz o təhsili, o müəllim obrazını, o şagird obrazını görə biləcəyik daha yaxşı vəziyyətdə və müasir standartlarımıza uyğun olaraq təbii ki. Çox təşəkkür edirəm Toral müəllimə. Valla dəvətiniz üçün təşəkkür edirəm. Təhsilə münasibətiniz üçün təşəkkür edirəm. Təhsil məktəb dəyərdir. Onu cəmiyyət dəyər olaraq qəbul eləməlidir. Və son olaraq John Dewey'nin çox gözəl bir fikri var. Hər hansı bir xalq öz mədəniyyətini qoruyub saxlamaq istəyirsə, o məktəbə mütləq qayğı ilə yanaşmalıdır. Qərəzlə yox. Yox, şübhəsiz, mən əminəm ki, bizdə olan bu bütün bu həyəcan da əhali arasında da bu elə müəllimə, peşəyə bu təhsil olan sevgidən irəli gəlirdi, inanın. Yəni bu bundan irəli gəlir, amma indi o düzgün istiqamətlənməyən məqamlar var idisə də onun qarşısını almaq lazımdır və alacağıq da. Çox sağ olun bir daha. Siz sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun. Biz təhsillə bağlı bir çox məqamlara toxunmağa çalışdıq. Nə qədər sizin suallarınız cavablandırmağa alındı bilmirəm, amma müəyyən mənada məncə əsas məqamlardan bağlı açıqlama ala bildik. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.